Azərbaycanın Almanya'daki səfiri Nəsimi Ağayev, Almanya'nın tanınmış dövlət telekanalı olan Finex kanalına müsahibə verib. Müsahibə çox milyonlu tamaşaçı auditoriyasına malik telekanalda canlı yayımlanıb. Nəsimi Ağayev müsahibəsində təxminən 30 il əvvəl Ermənistanın Azərbaycana qarşı gerçəkləşdirdiyi hərbi təcavüz, Azərbaycan ərazisinin 20%-nin zəbt edilməsi, işğal olunmuş ərazilərdə həyata keçirilmiş etnik təmizləmələr, maddi və mədəni irsin dağıdılması, 1 milyondan artıq azərbaycanlının qaçqın və məcburi köçkünə çevrilməsi barədə danışıb. Ermənistan, Azərbaycan tərəfinin təxribatlara son qoymaq və qanunsuz silahlı qüvvələri Qarabağ bölgəsindən çıxarmaqla bağlı uzun müddətli tələblərinə məhəl qoymayıb, ərazilərimizdə yeni minalar yerləşdirərək vətəndaşlarımızın ölümünə səbəb olub. Nəticədə, Azərbaycan beynəlxalq hüquqa görə ona məxsus olan ərazilərdə lokal xarakterli antiterror tədbirləri həyata keçirməyə məcbur olub. Azərbaycan ordusu 24 saatdan az çəkən antiterror tədbirləri zamanı beynəlxalq humanitar hüququn bütün tələblərinə əməl edərək mülki şəxsləri və ya onların məskunlaşdığı yerləri hədəf almayıb, yalnız hərbi obyektləri məhv edib. Azərbaycan tərəfindən Qarabağdakı ermənilərə göndərilən humanitar yardımlardan da bəhs edən səfir, Qarabağdakı ermənilərin Azərbaycan vətəndaşları olaraq nəzərdən keçirildiyini, onların təhlükəsizliyi və bütün hüquq və azadlıqlarının təmin ediləcəyini vurğulayıb. Nəsimi Ağayev müsahibəsində Ermənistanla münasibətlərin normallaşması məsələsinə də toxunub. İki ölkə arasında ərazi bütövlüyü və suverenliyin qarşılıqlı şəkildə tanınması, eləcə də ərazi iddialarından imtina edilməsinə əsaslanan sülh sazişinin imzalanmasının zəruriliyini ifadə edib.